studiyamızın qonağı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Regional Mərkəzlərlə İş Şöbəsinin müdiri Şükür Eyvazovdur və bilirsiniz ki, İcbari Tibbi Sığorta ilə bağlı qanun da qəbul olundu və gələn ildən artıq tətbiq olmağa başlayacaq. Ümumiyyətlə, İcbari Tibbi Sığorta nədir, mahiyyəti, hansı prosedurlar həyata keçiriləcək, proses necə olacaq, bütün bunlar barədə ətraflı biz tamaşaçılara və dinləyicilərə məlumat veririk. Bir daha sizə salam verirəm. Sabahınız xeyir olsun. Elə birinci başlayaq həmin o sualımızdan ki, ümumiyyətlə, İcbari Tibbi Sığorta nədir, mahiyyəti nədir ibarətdir? İcbari tibbi sığorta sosial bir proyektdir və hər bir vətəndaşa güvənli, ədalətli, peşəkar və əlçatan tibbi xidmətlə təmin etməklə həyata keçirilir və inşallah yanvarın 1-dən etibarən bütün respublikamız üzrə İcbari tibbi sığorta çərçivəsində tibbi xidmətin verilməsi artıq qərar qəbul edildi. Bilirsiniz, dekabr ayının 3-də Milli Məclisdə qanunlu olan dəyişikliklər də qəbul edildi. Bəli. Və inşallah ilin əvvəlindən biz bu prosesə mərhələli şəkildə, qeyd edilən mərhələli şəkildə respublika üzrə başlayacaq. Bəs hazırlıq işləri necə gedir? Və ümumiyyətlə dediniz vətəndaşlara tətbiq məsələsi. Bax, bu tutum məbləğ nə qədər olacaq? Yəqin ki, kateqoriyalar var, müəyyən qrup əlillər var burada, yəni istisnalar da var. Bəli. Bir çox İcbari tibbi sığorta üçün yığımlar kateqoriyası mövcuddur. Baxda biraz geniş mən məlumat verəcəm, amma öncə ilk sualınız ki, hazırlıq hansı mərhələdədir? Qeyd edim ki, möhtərəm cənab prezidentin keçən ilin dekabrında verdiyi sərəncamla Səhiyyə Nazirliyinin tabeliyində olan tibb müəssisələri yeni yadılmış bir qurumun, yəni təbib, tibbi ərazi bölmələrin idarə etmə birliyinin sərəncamına keçirildi. 3042 müəssisədir. Və bu ilin başlanğıcından etibarən biz o müəssisələrin qiymətləndirilməsi ilə başladıq. Yəni infrastrukturu, maddi texniki bazası, kadr potensialı və bir çox nüanslar qeydiyyat sistemindən başda da, yəni dediyim kimi kadr potensialına qədər hamısı qiymətləndirdikdən sonra bizdə bir fikir formalaşdı ki, müəssisələrimiz hansı vəziyyətdədir və biz nə edə bilərik. Və bu fikir formalaşandan və işçi qrupları tərəfindən müəyyən məsələlər işıqlandırıldıqdan sonra biz mərhələli keçidə qərar verdik. İlk olaraq biz şimal bölgəsində buna başlayacaq yanvarın 1 etibarilə və hal-hazırda artıq bir aydan çoxdur ki, agentliyin məhsul işçiləri böyük bir qrupdur. Həmçinin bizim pilot layihələrdə olan xəstəxanaların direktorları artıq şimal bölgəsindədir. Hazırlıq işləri bitmək üzrədir. Biz bunlar Badar Radio efirimizdə ətraflı danışacağız. Sadəcə tamaşaçılar üçün qısa konkret fikirləri çatdıraq ki, ortaq yayımımızın müddəti az olduğuna görə bizim onları izləyə bilsinlər. Demək, İcbari tibbi sığorta tutumları necə hesablanacaq? Bir neçə kateqoriya var. İlk olaraq dövlət sektorunda və neft sektorunda işləyən vətəndaşlarımızdır. Onlardan 8000 manata qədər aylıq maaş alanlardan maaşın 2% miqdarında icbari tibbi sığorta tutumu olacaq. 8000-dən yuxarı vəsaitlərdən isə 0.5%. Misal verirəm, 9000 manat bir vətəndaş maaş alır, 8000 manata qədər 2% bu 160 manatdır və geri qalan 1000 manatdan 0.5%, yəni bu 5 manatdır. Əlavə tutulacaq. Qeyri-dövlət və qeyri-neft sektorində olan işləyən vətəndaşlarımızdan 8000 manata qədər 1% İcbari tibbi sığorta haqqı və 8000-dən yuxarı vəsaitəsi yenə də 0.5% İcbari tibbi sığorta haqqı tutulacaq. Eyni zamanda işə götürənlərdən də dövlət və neft sektorunda işə götürəndən də 2% və 8000-dən yuxarı məbləğdən 0.5% özəl sektorda və geri neft sektorunda isə 8000 manata qədər 1% və 8000-dən yuxarı 0.5% işə götürəcək. Şükür həkim, son olaraq bir sual verim sizə. Mən vətəndaş olaraq icbari tibbi sığortadan nə qazanacağam, nə əldə edəcəm? Yəni xidmət də burada yüksək olacaq hər halda. İlk öncə bir şey deyim, böyük qürurla deyirəm ki, dövlət hər zaman bizim vətəndaşların yanındadır və icbari tibbi sığorta agentliyinin büdcəsinin böyük bir hissəsini dövlət tərəfindən ödənir. Hər bir vətəndaşa 90 manat. Qazanacağımız nə olacaq? Keyfiyyətli, yüksək texnologiyaları istifadəsi ilə gedən və günün, müasir günün tələblərinə cavab verən tibbi xidmət alacaq.